Hamınızı salamlayıram. Növbəti müştərim Fortes Kafe. Radiatorun problemi ilə yaxınlaşıb. Problemimiz bu hissədədir. Pəncərələri bağlı. Qapıları bağlasana. 2 saatə gələk. Radiatoru sökmək üçün maşın qabağında nə var? Hər şey sökülür. Özünüz görürsünüz. İnşallah tez bir zamanda təmir edib avtomobilin üzərini yığacaq. Baxın qardaşlar, radiatorun deşirən hissəsi. Görürsünüz. İndi inşallah bunu təmir edəcək. Radiatorda 3 tane nöqtədə antifriz sızıntısı var idi. 1, 2, 3-cü. 3-cünü də sıvar qaladıq. Görürsünüz. Yoxladıq, yığacaq. Radiator avtomobilin üzərinə yığıb işə saldıq.